Bugün Ermənistan 10 noyabr razılaşmasını pozmaqda davam edir. Mən Xocalı sakini kimi öz rayonumuza gedə bilmirəm. Çünki Xocalı hələ də düşmən nəzarətindədir. Ermənistan təkcə Xocalını yox, Xocavəndi və bir neçə qəsəbələrimizi qaytarmaq fikrində deyil. Bu sözləri Günün Səsi TV-yə müsahibəsində Xocalıdan olan millət vəkili Elman Məmmədov səsləndirib. Millət vəkili bildirib ki, Azərbaycan müharibə şəraitində Ermənistanı məğlub edib. Ancaq digər bölgələrimizin qaytarılması isə zaman məsələsidir. Bugün Şuşaya getdiyimiz kimi Xocalıya da, Xocavəndə də gedəcəyik. Bu prosesi 2021-ci ildə yaşayacağıq. Bu zaman məsələsidir. Ancaq uzun zaman məsələsi deyil, söhbət aylardan gedir, deyə millət vəkili bildirib. Deputat söyləyib ki, bəlli ərazilər var ki, onların geri qaytarılması üçün proses gedir. Elman Məmmədov rəsmi məlumat kimi Xocalının Xankəndi, Şuşa istiqamətində olan 11 yaşayış məntəqəsində Çanaqçı, Sığınaq, Baharlı, Dəmirçilər və s. yerlərin Azərbaycan ordusunun nəzarətində olduğunu və həmin yerlərin düşməndən tam təmizləndiyini dilə gətirib. Xocalıdan olan deputat həmçinin Rusiyanı təxribatda ittiham edib. Rusiya sülh məramlılarının sülh məramlılıq missiyasını şübhə altına alır. Ruslar orada erməniləri təkcə qızışdırmırlar. Eyni zamanda ermənilərə bir ümid verici dəstək göstərirlər. Bu da bizim hər birimizi bütün cəmiyyəti haqlı olaraq narahat edən məsələdir. Təbii ki, biz bununla barışmayacağıq. Tədbirlər görüləcək. Azərbaycan dövlətinin rəhbərliyi Rusiya dövlətinin rəhbərliyinə öz etirazını bildirir və tələb edir ki, öz sülh məramlılıq missiyasından kənara çıxmamalıdır. Onların fəaliyyətləri belə davam edəcəksə, təbii ki, Azərbaycan tərəfi